Rozluq qəsəbəsi, Polad Həşimov küçəsi, məhəllə Polad Həşimov 33 və 35-ə gedən əsas yoldur. Hansı ki, 2 ay öncədən su idarəsi tərəfindən təmir işləri aparılıb və təmir işlərinin sonunda tam istifadəyə yararlı olan asfalt bu formada yararsız hala gəlib çıxarılıb. Adı çəkilən idarə isə məsələ ilə bağlı hər hansı geri dönüş eləmir və təmir öhdəliyini öz üzərinə götürmür. Nəticədə normalda heç bir problem olmayan asfalt örtüyü bu vəziyyətə qalıb, usta üsullarla örtülüb. Yağışda və qarlı havalarda palçığa, adi hallarda isə avtomobillərin ziyan görməsinə gəlib çıxardır. Xahiş edirik aidiyyatı qurumlar bu məsələ ilə maraqlanıb müəyyən tədbirlər görsünlər.